Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov Azərbaycan prezidentinə görülən işlər barədə məlumat verdi. Su qovuşan su anbarı və magistral kanallar 1976-cı ildə istismara verilib. Su anbarının yerləşdiyi ərazi 28 il işğal altında olduğundan Tərtər rayonunda 24,5 min, Ağdərə ərazisində 14,4 min, Göranboy rayonunda 7 min, Yevlax rayonunda 5,9 min, Bərdə rayonunda 12,6 min, Ağdam rayonunda 30 min, Ağcabədə rayonunda 2 min hektar olmaqla ümumilikdə 96 min hektardan çox torpaq sahəsinin su təminatında ciddi çətinliklər yaranmışdı. Su anbarında aparılan təmir bərpa işləri həmin torpaq sahələrinin suvarılması işinin yaxşılaşdırılmasını təmin edəcək. Su anbarının ümumi su tutumu 5,86 milyon kubmetrdir.